Salam, hörmətli kanal izləyicilərimiz. Bugün biz Xırdalan şəhərində yeni tikilmiş 5 mərtəbəli binanın 2-ci mərtəbəsində tam təmirli, hazır, qazlı və kupçalı yaşayışlı binada sizə 2 otaqlı, çox ucuz qiymətə bir mənzil təqdim edəcəyik. Bu binada mənzillər satılıb, yaşayış var. Və həmən bu mənzili biz sizə təqdim etmək istəyirik. Binanın dəhlizinə daxil oluruq. Dəhliz mərmər qranitdən yığılıb. Və biz qalxırıq 2-ci mərtəbəyə. 2-ci mərtəbəyə qalxırıq. Hər mərtəbədə 4 mənzil var. Giriş seyf qapısı, kodlandı. Yəni, mənzilin təmirində, tikilişində çox bahalı və keyfiyyətli materiallardan istifadə olunub. Dəhlizindəyik. Mənzil təmiz 2 otaqlı mənzildir. Girişlər hamısı dəhlizə açılır. Hamısının kiçik pəncərəsi var. Və buyurun, otaqları sizə təqdim edirik. Yataq otağı. Döşəməsi laminat, kombi xətti çəkilib, plastik pəncərələr vurulub. Ümumi sahə 54 kvadratdır. Mənzilin ümumi sahəsi 54 kvadratdır. Dayanacağı məktəbə yaxın yerləşir. Balkonu var. Hal-hazırda balkonu görürsünüz. Balkonda qaz sayğacı quraşdırılıb. Sanitar qovşağı. Hazır kafelər vurulub, bütün sistem çəkilib və burada mətbəx yerləşir. Mətbəxin də pəncərəsi var. Yəni, təmiz 2 otaqlı mənzildir. Privilegiya deyil. Binada yaşayış var, qaz var, kupça var. Tam təmirli. Ev alan adam əşyalarını yığıb rahat yaşaya bilər. Bu mənzilin başlanğıc qiyməti 45 min manatdır. Real alıcı ilə danışıq yeri var. Bu kvadratda tək bir mənzil qalıb. Buyurun, baxın. Hər bir yerini sizə göstərməyə çalışıram. Geniş dəhlizidir. Və otaqlar, mətbəxin qapısı, hamısı dəhlizə açılır. Hörmətli izləyicilərimiz, yeni videomuzu izləmək üçün kanalımıza abunə olmağı unutmayın. Bugünə bu qədər. Sağ olun.